Çox sağ olun Füzuli müəllim, belə gözəl məlumat üçün. Amma bir sualımız da var. Dedim ki, bax, Rusiyanın Kazan şəhərindən sual gəlib. Deyir ki, Füzuli müəllim, özü də xüsusi vurğulayırlar. Yəni, Füzuli müəllim hicamı haqqında xüsusi bir məlumat versin. Yəni, bir qədər ətraflı görə bilir. Deməli, ümumiyyətlə, hicamı haqqında mən çox yazılarım var. Füzulihüseynov.com blokuma girsələr, orada hicamı haqqında mən çox yazılarım var. Hicama olduqca gözəl bir müalicə metodudur. Bax, məsələn, Peyğəmbərin s.ə.v. hicam haqqında gör nə deyir? Deyir ki, müalicələrin ən gözəli hicama və udil hindi ilə müalicədir. Və sonra nə deyir? Deyir, mən Mirat səfərində, bilirsiniz, Mirat səfərində Allah Taala ilə görüşə çıxır, deyir, mən göyün 7 qatını keçdim. Hər qatını keçəndə qarşıma çıxan say, sonsuz sayda mələk ordusu mənə ümməti və həzəməti unutdurma. Ümməti və həzəməti sevdir deyə belə bir sözlər dedilər. Yəni, o dərəcədə gözəl bir hacamatın faydaları vardır. Hacamat niyə görəm gözəl bir faydaları var? İnsan vücudunun müxtəlif yollarla təmizlənmə qaydası var. Üzr istəyirəm, məsələn, nəcislə təmizlənir, sidiklə təmizlənir, tərlə təmizlənir, müəyyən vaxt tüpürcəklə təmizlənir. Amma bunlarla paralel qanın təmizlənməsi üçün ən gözəl vasitə hacamatdır. Niyə görəm? Hacamat olunan qanın araşdırmaları deyirəm, yəni hacamatdan çıxan qanın normal bizim venoz və arteriol qanla müqayisə ediblər, görüblər ki, hazamatdan çıxan qanın tərkibində ağır metal dozları, lipidlər, xolesterinlər, trigliseridlər, ümumiyyətlə bütün qanın son atqı maddələri olduq qədər qat-qat çoxdur. Yəni, bu nəyə gətirir? Bu ona gətirir ki, insan vücudu bir təmizlənir. İnsan vücud təmizlənirsə, bizim orqanlarımızın bütün işləri rahatlaşır. Həm ürəyin işi rahatlaşır, beynin işi. Məsələn, başdan olunan hacamatdan sonra insanların bir ilk sözü bilirsin, nə olur? Deyir, başımda elə bil ki, ağırlıq götürüldü. Gözlərim işıqlaşdı. Elə bil ki, üstündən bir yük götürüldü. Məsələn, boyunun kürəkdən, o lapatkaların ortasından, boyundan olunan hacamatdan olduq qədər faydası var. Niyə görəm faydası var? Həmin hissədən olan sinirlər ki, çıxır, bütün daxili orqanlara, ayağı hamısını innervasiya edir. Bax, ona görəm, o sinir qanqlyonları ki var, o onurğa ətraflarında sinir qanqlyonları ki var, sinirlər gəlir, orada bir düyün alır və sonra onurğa beyninə daxil olur. Həmin o qanqlyonların işini rahatlaşdırır. Yəni, bütün orqanizmimizin innervasiyasını, yəni sinir innervasiyasını rahatlaşdırır və beynimizin vücudumuza olan hakimiyyətini artırır. Ona görəm, yəni ona görə, bax, bütün xəstəliklərdə hicamadan istifadə oluna bilir. Məsələn, şiş xəstəliklərinin özünü götürək. Şiş xəstəliklərində, məsələn, alimlər araşdırır ki, şiş toxumasının içərisində oksigen azdır. Yəni, xərçəng hüceyrələri oksigensiz şəraitdə artıb çoxalırlar. Deməli, həmin hissədən həftədə 2 dəfə, 3 dəfə olunan hicama, yəni həzəmət, həmin hissədə venoz və çirkli karbon qazı ilə zəngin qanı götürür və onun yerinə oksigenlə zəngin təzə qan gəlir. Və bundan sonra artıq o mühit onlar üçün, xərçəng xəstələri üçün həmin mühit çoxalmazdır. Yəni, ona görə istəmədikləri bir mühitdir və yavaş-yavaş şişlərin azalması başlayır. Amma insanlarımız bundan qorxur, mənim qanım gedər, mənim qanım azalar. Sual verir, bir həkimlərinin bəzisi də deyir ki, hətta efirimizdə də olub belə bir söhbət, məsələn deyir ki, yox, həcəmət olunan adamda qan azalır, burada eritrositlərin sayı azalır və sonra da bunun əmələ gəlməsi çətinləşir, ona görə bundan bir anemiya əmələ gələ bilər filan buna. Amma əslində qalanda anemiya adamda... Mən anemiya xəstəliyin özünü həcəmətdən mənə deyir. Məndə anemiya var, xroniki və həcəmətdən sonra, yəni hicam olunandan sonra vəziyyətim xeyli yaxşılaşır, mən bunu yoxlamışam. Anemiyalarda bir dəfə olunmur. Anemiya xəstələrində həcəmət hər həftədə bir dənə banka qoyulur. Hər həftədə bir dənə banka qoyulanda orqanizm qan itirmə düşünür. Yəni, düşünür ki, bunda artıq qan itirilir və yeni qan əmələ gəlmə prosesi sürətlənir. Və bununla da anemiya qısa bir müddətdən sonra keçib gedir. Çox sağ olun, Füzuli müəllim. Baxın, bunu cavab almaq istəyirdim. Yəni, bəzən elə düşünür ki, demək, bizim əgər nəzərə alsaq, yoğun bağırsağımız bizi nə qədər zəhərləyir. Və bu zəhərlər hamısı həmən dəri altında toplanıb qalır və biz bunu götürəndə artıq həmən o zəhərlənmiş qanı götürürük. Çoxları bunu elə bilirlər ki, məsələn, venadan götürülmüş qanla o dəri altından sorulmuş qan altında çox böyük məsafə var, çox böyük fərq var. Məsələn, adi bir şey deyim, məsələn, miqren xəstələri. Görürsün, neçə ilin miqren xəstəsidir? 10 ildir, 15 ildir, 20 ildir, bəlkə də kilolarla dərman içir. Amma başdan, kürəkdən bir dəfə, iki dəfə olunan hacamat həmən bu adamın miqren xəstəliyini tamam götürür. Deməli, burada nəsə var ki, həqiqətən var ki, bu xəstə bundan tamamilə azad olur.
Keçmişdə bir şey də deyim də, məsələn, həkimlərin, məsələn, Azərbaycanın özündə, mən 300 ili götürürəm, Məhəmməd Möminin dövründə də orada daxil eləsək, Şamaxının ilk böyük alimi, həkimi və həmçində Şamaxıda ilk tibb müəssisəsi açmış adam, bəli, Məhəmməd Mömin haqqında deyirəm. Azərbaycanda çox şeylər olub. Bizə həmişə deyirlər ki, bizim tariximiz yox, amma bizim tariximizdə həmişə birincilər sırasında Azərbaycanda çox böyük hadisələr olub. Bu Məhəmməd Möminin dövründə də o həkimlərə, ara həkimlərinə dəllək də deyərdilər bəzən. Hı-hı. Çünki bunların əlində mütləq bir buyunuz olardı, bəli, bəli, küpə olardı və buyunuz olardı. Əvvəlcə